Xalq artisti Könül Xasiyeva Günaydın Azərbaycan verilişində açıqlaması ilə diqqət cəlb edib. Məni almadı, gedib başqası ilə evləndi. Xəstəlikdən danışmaq istəmirəm, yaxşıyam, həyat davam edir. Aparıcı Xoşqədəm Hidayət qızı əməkdar artist Zakir Əliyeva Könül Xasiyevanın hansı ifasını sevirsiz sualını ünvanlayıb. Xasiyeva isə onun sözlərinə belə reaksiya verib. Zakirlə bir sinifdə oxumuşuq, eyni partada oturmuşuq. Bir özümü sevmədi, məni almadı, getdi xalası qızı ilə evləndi. Çox əlləşdim, vuruşdum, olmadı. Allah xoşbəxt eləsin. Zakir Əliyevin xalam qızı var ki, qızı da ola sözlərinə Könül Xasiyeva isə belə cavab verib. Qısqançlıqdan mənə düzünü də deməyib. Bundan başqa Könül Xasiyeva səhhətinin də yaxşı olduğunu bildirib. Bu xəstəlik üstünə tez düşülməsini tələb edir və əlində vəsait olmalıdır. Təsadüf nəticəsində vaxtında öyrəndim. 23 ildir bu xəstəlik məndə var. Daim nəzarətdə saxlayıram. Getdiyim xarici ölkədə ilk bunu yoxlatdırırdım. Keçən il boğazıma divan tutdum, soyuq su içdim. Mən anadan gəlmə asma xəstəsiyəm. Sənəti bu xəstəliklə birlikdə yaşadıram deyə o açıqlamasında bildirib.